Özünü şair deyən durdu get toplum dalıydı. Bu nə meyxanadır, bu ayıbdır axı. De orada əgər belə bir hadisə baş vermişsə, ona görə mehman gedməyəydi. Sən necə razılaşa bilərsən ki, meyxana o vəziyyətdə görsənsin. Oradan da biabırsızlıq baş verir. Pərviz Sabirabadlı orada idi, Kamran Xırdalanlı, bəzahətən rəvayət deyir, efir şeydi öyle bu. Axı bu belə olmalıdır, hər kəsin öz sənəsi ilə məşğul olmalıdır. Orada şarsız mənfi nə gördünüz? Sırf mənfi nələr gördünüz? Mənfi mən onu gördüm ki, orada meyxanın adında sənətdən əsər əlamət yoxdur. Mən Pünhandan sabahlı şair görmürəm. Sizin verdiyiniz suala mənim verdiyim cavab, yəni şairlərin əksəriyyətinin ürəyində olmadı. Danışdım, ağam edirdim ki, ağam edirdim, belə də gözləyirdim. Yasamal məktəbi var, Əhmədli məktəbi var. Vəzdalam. Məsələn, Məştəğalı Zirəli Rəşadın əgər yanındadırsa, deməli, qruplaşmanın üzvü texnologiya olsaydı, Qaraçıxırın Amirin səhər saat 10-dan axşam 10-a qədər gizliyi meyxanalar çəkilərdi. Ancaq sizə sərf eləyən söhbət olmayacaq bu. Bir dənə şair indiyə qədər efirdə deməyib ki, Elçin sağ olsun. Əl-ədalətli təqdim edir.